12.300 dollar, 12.300 dollar aksiyona giriş qiymətidir. 2 motor. 2 motor hazır zədəsiz maşındır. 138 min kilometrdədir. 2021 Kurgava plyonkadır. Salonunu mən sizə çəkim göstərim. Bax, belə bir salonu var. Hər tərəfdə baxın. 2021 2 motor. Ağ mirvari rəngdə. Hazır naxadı maşındır. Yəni ümumi olaraq göstərim. Baxın. Çatdırılma müddəti 2 həftədir. Çatdırılma haqqı 1200 dollar təşkil edir. Çatdırılma haqqı 1200 dollardır. Əlaqə nömrəmiz 055-834-34-05-dir. Aksiyonda bax, gördüyünüz istənilən maşını sizin üçün aksiyonda oynaya bilərik. Hər növ maşınların oynanılması mümkündür. Aksiyon axşam saatlarında olur, onu qeyd edeyim mən sizə. Axşam saatlarında olur, sifariş verirsiniz, 2 həftəyə maşını sizə çatdırırıq. Bir daha qeyd edirəm, ili 2021-ci ilin. 2021-in.